Bundan öncə təxmini bu vaxtlar idi. Biz Azərbaycan Dövlət Pedagoji Universitetin otaqlarının birində müsahibə prosesi yadıma düşür. Sizin həyəcanlı üzünüz yadıma düşür və bugün mən səhər açılandan fikirləşirəm ki, bax necə tez keçir və sizin bir-bir həyəcanlı suallarınız, mən sizə zəng vuranda sizin qışqırmalarınız, ağlamalarınız, məncə ki, dəyərdir buna, yox? Üniversitetdə bir neçə yeni layihənin icrasına başlanılmış, məzmunun yenilənməsi, professor-müəllim heyətinin bacarıqlarının artırılması və infrastrukturun daha da təşkilləşdirilməsi sahəsində bir çox işlər görülmüş. Sözsüz ki, bunlar kifayət deyildir. Pedaqoji Universiteti olaraq elm, təhsil və texnologiyaların sürətlə inkişaf etdiyi 21-ci əsrdə milli mənəvi dəyərlərə bağlı vətənə və dövlətə sadiq, yaradıcı, təfəkkürlü və müasir dünya görüşlü, dərin savadlı, praktik sərgişləri, rəqəmsal və xarici dil bilişlərinə sahib olan gənc mütəxəssislər və fəal vətəndaşlar yetişdirmək əsas hədəflərimizdəndir. Proqram başlayanda çox bir xəyal var idi, yəni daha çox edəcəyə olmaz. Azərbaycan Universitetləri, Azərbaycan Universitetləri də yerdə, Azərbaycanda Azərbaycan vətəndaşlarına, Azərbaycan gənclərinə təhsil verə bilərlər. Yəni bu cür, üçün cürdə bu cür cürdəliyi reallaşmışdır. Cənab Nazır, xoş gördük. Adpu TV YouTube kanalı Talih Mirzəyev. İstəyərdik öyrənək, təhsilin idarə edilməsi sahəsində demək, mütəxəssis kimi yetişmək istəyən gənclər üçün bu proqram hansı imkanlar yaradır və bu tip təhsil idarə etmə sahəsində yeni proqramların icrası gözlənilirmi? Bu proqram öz-özündə biz üçün çox unikal proqramdır. Həm Pedaqoji Universitet, həm George Washington Universitetinin ikili proqramıdır. Məzunlar həm Pedaqoji Universitet, Azərbaycan Dövlət Pedaqoji Universitetinin, həm də Amerika Birləşmiş Ştatlarında yerləşən George Washington Universitetinin diplomunu alırlar, amma həmçinin proqramın icrası müddətində də həm Azərbaycandan olan, həm Amerikadan olan professorlar tədrisin təşkilində çox aktiv şəkildə iştirak edirlər. Bu nöqtəyi nəzərdən inanıram ki, Azərbaycandakı təhsil mütəxəssislərinin artırılması istiqamətində bu tip proqramların və o cümlədən Təhsil Nazirinin sabah proqramları da var, magistratura proqramlarının çox ciddi və böyük əhəmiyyəti vardır. Belə proqramların hal-hazırda, yəni davamı olsa davam edir və növbəti biz illərdə də hələ qəbul aparacaq və daha sonra isə bizim çox ümid edirik ki, dövlət proqramı, xaric təhsil üzrə dövlət proqramı çərçivəsində də həm doktorantura, həm magistra proqramlarımızın sayı artacaq. Səfər müəllim, xoş gördük. Adpu TV YouTube televiziyası. Bugün əlamətlər bir gündür. Adpu və George Washington Universitetinin ikili diplom proqramının artıq ikinci buraxılışıdır. Proqramın gedişi haqqında, burada məzunların əldə elədiyi kompetensiyalar haqqında qısaca təəssüratlarınızı istəyərdik. Doğrudan da bugün Pedaqoji Universitet üçün bunun 102 illik tarixində əlamətlər günlərdən biridir. Artıq ikinci dəfədir ki, biz Amerikanın aparıcı universitetlərindən biri olan George Washington Universiteti ilə əməkdaşlığımız nəticəsində ikili diplom proqramının məzunları ilə görüşürük, onları yola salırıq. Mən çox ümid edirəm, nazirimiz də burada çıxışında bildirdiyi kimi, Azərbaycan təhsilinə, Azərbaycan elminə
bu məzunların çox böyük qatqısı olacaqdır. Çünki dünya dəyişir və aparıcı dünyanın aparıcı ölkələrindən olan Amerikanın aparıcı universitetlərindən biri olan George Washington Universitetinin təcrübəsi şübhəsiz ki inkişaf etməkdə olan bizim kimi ölkələr üçün çox önəmlidir və mən inanıram ki bunlar evindən eşiyindən uzaqda olmayan öz evində Azərbaycanda yaradılmış bu şərait nəticəsində o böyük məbədin deməli imkanlarından istifadə edən bizim məzunlarımız şübhəsiz ki Azərbaycan təhsilinə və elminə öz qatqılarını göstərəcəklər. Bu bizi çox sevindirən bir işdir. Biz istəyərdik sizin təəssüratlarınızı öyrənək bu proqramla, onun məzunlarımıza, burada təhsil alanlara açdığı imkanlarla bağlı. Bugün 19 məzunumuz, tələbəmiz məzun oldu. Çox sevinirik, çox fəxr hissi keçirdirik. Yəni 2 il ərzində doğrudan da onlar dayanmadan gecə gündüz oxuyaraq bu uğuru əldə elədilər. Ümidimiz odur ki, onlar artıq istədikləri bilik və bacarıqlara nail olublar. Gözləyirik ki, onlar artıq təhsildə olan dəyişikliklərə, belə deyək, təhsildə olan çətinliklərə bir töhfə göstər, töhfə versinlər və nələri ki öyrəniblər bu hər iki universitetin müəllim və professor heyətinin artıq vaxtı ki onları həyata keçirsinlər və biz də onlara baxaq fəxr edək. Və nə zaman geri gəlmək istəsələr qapımız həmişə açıqdır. Demək biz bu illəri dövlət proqramı üzrə George Washington Universiteti ilə 2 il diplom proqramının 2-ci məzununu artıq yola salırıq. 2 il ərzində ümid edirik ki tələbələrimiz çox zəruri bacarıqlara malik oldular ki, azbən təhsil təhsilinin idarəetməsi ilə bağlı, təhsil siyasəti ilə bağlı zəruri biliklər əldə etdilər və ümid edirəm ki, Azərbaycan təhsilinin və iqtisadiyyatının çox mühüm sahələrində onlar bu proqramda qazandıqlarını tətbiq edib uğurlu nəticələr əldə edəcəklər. Hər birinə uğurlar arzulayıram. Adım Orxan Ələkbərlidir. Artıq bu proqramı bitirdik 2 ilin sonunda. Şəxsi inkişafım və bacarıqlarıma gələndə, yəni çox faydalı və belə deyək də hər tərəfli bir proqram oldu. İstər Amerika tərəfdən, istər Azərbaycan tərəfdən müəllimlərin daim dəstəyini hiss elədik və deyə bilərəm ki, əvvəl və hal-hazırda özümü müqayisə eləyəndə xeyli fərq görürəm. İstər şəxsi bacarıqlar olsun, istər iş bacarıqları olsun və s. Mən Əliyeva Gülnar, ikili diplom proqramının ikinci qəbul ilinin məzunuyam. Mən təhsil üzrə marağı olan bütün gənclərə bu magistr proqramına müraciət etməyi məsləhət görürəm. Çünki bu bir şansdır ki, siz Amerikaya getmədən Amerika Universitetinin George Washington Universitetində təhsil alırsınız və diplom qazanırsınız. Və bu proqramın üstünlüklərindən biri də odur ki, təhsilin bütün mərhələləri üzrə məktəbə qədər təhsildən tutmuş, ali təhsilə qədər məlumat əldə edirsiniz. Həm menecment sahəsində, həm də təhsil siyasəti sahəsində. Bu baxımdan bu proqram çox məhsuldar, hər tərəfli proqramdır. Yenə də qeyd edirəm, ən böyük üstünlük odur ki, siz Azərbaycanda yaşaya-yaşaya kiminsə burada daimi işi var və ya ailəsi var, bunları atmadan xarici universitetdə təhsil alır və diplom qazanırsınız. Mən Günat Ərkəzimova, George Washington Universiteti və Pedagoji Universitet arasında olan ikili diplom proqramının məzunuyam və bizim proqramımız təhsil siyasəti və idarəçiliyi üzrə idi. Bu proqramda oxuduğum üçün çox xoşbəxtəm və 2 il ərzində bizə kömək eləyən bütün professor müəllimlərimizə təşəkkür eləyirəm və burada olmaqdan çox qürur duyuram. Çox sağ olun.